Məzəmin Yusifzadə bir dəriyədir. Bir deryadır, bir e, büyük e, ki okuyandır. Biz onu öğrenmeli ve gelecek nesillerimiz de öğrenecek. Öğrendikçe de bir yüz illi, peki yüz elli bizim ideyamızın mehveri Mehmet Emin ve Suzayda'nın fikirleri ve ideyalar olacaktır. Bunun başka yolu yoktur. Yani bu başka yolu yoktur. Yani bu gün yaradılıptır. Tanrı bu adama çok büyük şeref. Çok büyük yüksekli istiyadat verirdi. Mehmet Emin Resulü ona göre peygamberane bir çildir ki bir bayrak yaradıb. Bu bayrak Azerbaycan halkı, bu Azerbaycan türleri durduqca yaşayacaktı. Ve biz sevinirik ki bu bayrak indi Azerbaycanın güneyinde hala ki, hala ki sandıqlarda, saklanılır, öpülür. Ve onu bazen sandıqdan çıxardıb ağlayarak öpüb koyurlar sandığa. Təbii ki, zaman gələcək biz dediyimiz üçün o bayraq orada dalğalanacaq. Məhəmmədəmin Azərbaycanı bütöv həmişə ruhunda saxlamışdı. Məhəmmədəmin həmin vaxtda əyni ilə hər kə dostluğu, yoldaşımı söhbət elədiyi bu fikrə düşdüyü adamlardan birisi Şeyx Məhəmməd Xiyabanıdır. Və bu üç şəxsiyyət Azərbaycanın bütövlüyündə ilk dəfə fikir söyləyən adamlar olublar və o zaman Azərbaycanın vahid xəritəsi çəkilməyə başlayıb. Çox təəssüf, çox təəssüf. Allah şeytan alərinə tiləsin. Rus imperiyası bir şeytan kimi gəlib bu işin başa çatmasına imkan vermədi. Biz o yolu yenidən başlamışıq və bu yolu gedəcəyik. Bu yolu iki böyük dahiimiz Şeyx Məmməd Xiyabanı ilə Məmməd Əmin Rəsulzadə qoyubdu. Biz o yolu gedəcəyik. Axırda də elə o fikirləndə sizdən ayrılıram. Orda bir yol var uzaqda. O yol bizim yolumuzdur. Döməsəstə, varmasaq da o yol bizim yolumuz. Sağ. İstiqlal və cümhuriyyət qurucusu Məhəmməd Əmin Rəsulzadə 125 yaşını tamamladı. əsmini Bakının göz ardı etdiyi bu yubiley vətəndaş təşəbbüslərini söndürə bilmədi. Biri Rəsulzadənin jübiley təqvimini buraxdı. Biri öz imkanları ilə həvəskər səviyyədə film çəkməyə başladı. Biri onun portretini hazırladı. Biri də jurnalist və şairə Nəcibə Bağırzadəni deyirəm. Məhəmmədəmin bəy haqqında kitab yazdı. bu dastanında ile bu kitabı verikleyecek İstiqlal ve Cumhuriyet kurucusunun yaşam ve mübarizə tarihçesine göz atacak. Sen bizimsen, bizimsen durdukça bedende can yaşa, yaşa, çok yaşa ey şanlı adı siz yoxdan bir bayraq, qaddəs bir ideal rəmzi yaratdınız. Onun min məşğulatma ucaldaraq dedi ki, bir yükəre yüksələn bayraq bir daha enməz. Məmmədən Əzizulzadənin əsərimizin siyahı səhifəsi. keçirdiyinəcə baxam. Təşəkkür edirəm. Necə baxam? Məmmədəmin Rəsulzadənin ömr yolunu, onun doğmalarından ömr yolunu, həyatı hekayəsini anlatmaq. İstəy, sizdə necə oldu? Məhəmmədəmin Rəsul səhəbənin nəvəsi, Azərbaycan bol Rayis bəy bilirsiniz ki, rəssamdır və mən uzun illər o Azərbaycan radiosunda çalışdığım vaxtda Rayis bəy ilə bir sıra verlişlər eləmişik. Bilirsiniz ki, Rayis bəyin atası Azərbeydə rəssam olub, ona həsr olunmuş mənim verlişlərim olub. Həmçinin Seyid Hüseyn, Gülsüm, Oqtay Sadiqsadə, bunlar həmin nəsildən olan insanlardır. Buların qohumluq əlaqələri var və onlarla bağlı versiyası ilə verilmişdirlər. Mən düşünürəm ki, əslində bu insanların taleyini yazmaq özümə bir borc bildim. <Sessizlik> apnısının adını gecikmiş ətraf kimi qoydunuz. Məhəmməd Əmin Rəsulzadə bilirsiniz ki, Azərbaycan da demokratik cəmduriyyətin banisi oldu və təkcə Azərbaycanla deyil, ümumiyyətlə şərqdə, bütün şərq dünyasında ilk demokratik cəmduriyyət yaradıcısı oldu və bu ümumiyyətlə şərq aləmində o qədər önəmli bir hadisə idi ki, çox təəssüf ki, o demokratik cəmduriyyət uzun müddət yaşaya bilmədi. Bilirsiniz ki, o zaman dünya o siyasi müstəvisində hadisələr eləcə-riyalı eləyirdi ki, Azərbaycan müstəqilliyini qoruyub saxlaya bilməzdi. Çünki o qədər təhliklər var idi, o qədər problemlər var idi ki, amma belə də ki, Məhəmməd Əmin də Sovzadə əslində özü bu barədə deyirdi ki, bizim məqsədimiz ən önəmlisi o oldu ki, biz bu millətə azadlığın tamını dadızdırdıq. Deyə bilirsiz ki, azadlıq elədir, istə elə bir duyğudur ki, insanın içində o bir dərəcə təalə də yaşayan insan heç bir məşəqqətlərə, heç bir sürgünlərə, əzindanlara, çətinliklərə baxmayaraq gündərin birində o azadlığı yenidən qazanmaq istəyəcək. O aman. Ey mavi gözlərin bəyaz və qızıl süsü, biz qardaşımın gəlinliyi şəhidimin son örtüsü şışıx dalğa dalğa bayrağını sən dastan oxudun sənin dastanını yazacağam sənə mənim gözümlə baxmayanım məzarını qazaca səni salamlamadan uşan quşun yuvasını pozacaq dalğalandığın yerdə nə qorxul nə kədər körgəndə mənə də mənə də yer ver Baçanı. günler doğmasın ne çıkar? Yurda ay ulduzun ışığı yeter. Ey indi süzgün rüzgarlarda, dalgalı barışın göğerçini, savaşın kartalı, yüksek yerlerdeşen aşan çiçeğim, senin altında doğdum, senin divinde öleceğim. Zuliyyə Məhəmmədə bin Rəsulzadə Azərbaycanında qərib oldu. Onun adı yasaq oldu. O adamların hər biri çox böyük əziyyətlər gördü, sürgünlər gördülər, aclıq, soyuq, səfahat, ölümlər. Siz təsəvvür eləyin ki, bu nəsildən yeganə bir insan Azərbeydi ki, onun məzarı Azərbaycandadır və babası ilə bir yerdə basdırılıb Noxanıda çoxlarının nəzarı yoxdur. Məsəl üçün Rəsulu güllələdilər, dənizə atdılar, nəzarı bilinmədi. İsə Sey içini güllələdilər, atdılar yenə dənizə, Xəzər dənizinə. Və Pirais bəyin anası Qazaxstanda qaldı onun nəzarı. və bütün bu adamların heç birinə qismət olmadı Azərbaycanında torpağa tapşırılmaq və Azərbeycən məzarlı üstündə bu sözlər yazılıb. MÜZİK bu nəsildən yeganə bir insan məzarı Azərbaycanında qazılmaq, Azərbaycanda uyumaq sənə nəsib oldu. Şis xoşbağlığa baxın ver. Bu nəslin, bu ailənin bir tapdığı səadətə baxın. Zənnə ilə gəlir ki, bu gün biz onlar üçün nə eləsək də yine də gecikmiş etiraf kimi olacaq. Çünki biz onlara nə doğmalarını, nə itirilmiş günlərini qaytara bilməyəcəyik. Hər nə eləsək, biz yenə də gecikmiş etiraf kimi olacaq və çox böyük bir təəssüf hissi ilə bir faktı qeyd etməyi istəyirəm ki, bax biz bu kitabın təqdimatını elədik, bilirsiniz ki, kitab klubunda biz Firuzə xanımı dəvət eləmişdik, Məhəmmədənin Əsulzadənin qız nə. nəvəsi, amma o çox xəstə idi. Çox təəssüf ki, biz onu itirdiyik. İkin arşivindən Məhəmməd Əminbəy evin qohumu rəssam Oktay Sadıxzadə. Atamın surəti görələrsiniz bilər. Və məsəl ondan şey, bir şey 3 tamil sənəd aldıq onun ölüm haqqında. Amma sonra yox, məhz da danışdı. Əmperov absalə. O mədədiki o 11 danışıq vardı, o vaxt bəzət dəyişdi, NKVD dəyişdi. Sonra onun özünü də tutuqlar. O onunla danışıp, keçəcəyini orada vurublar. Elə NKVD-nin binasında öldürürlər. Ki onu sağolla karsıra, keçəcəyini. Nə şə gün keçəndə, nə şə gün istəyir, qapın dəlikmənə su verib. Su istəyir, su istəyir, ondan başqa şey yoxdur. Deyir, açıb o aparıb da məcuz su içməyə, əlim qırdan su içməyə və bu vədini almışdır. Demeyim, o məni səkkizlik verdilər, həbs etdılar. Uh -huh. Bir vaxt Şirvan o vaxtda bizə qalan idi, hamsin küçəyə gətirmişdi qazaqsa. Amma həbs edirlər. 8 il övətdil dətdi, Vardava da. Onu sevirdi də. Sonra mənə də bıraxdılar demə, xəstəgə yendirə. Hələ gündəlik gedib gəlmişdi ki, çox oldu pisbəstirəm. Öz icazə vermədilər ki, Bakıda qalsın. 3 gün baxandan sonra məşhur oldu ki, Gecəşə baxada qalın, Vaçanın bir yerində. O zaman vaxtda 14 yaşlı olum ata sonra orada keçilmişdi. İndi <Sessizlik> mən anladım Mərcəb xanım niyə əsərin adı, kitabın adı gecikmiş etraf kimidir. Başlayaqmı etraflara? Başlayaq. Bilirsiz, Azərbaycanlıda qurulan demokratik cümhuriyyət bütün şərq dünyası sərhədə Azərbaycanı tanıtdı və biz ümumiyyətlə mən belə deyim ki, çox xoşbaxt millətik. Məsəl üçün şərqdə yazılan ilk opera Azərbaycan adına da bağlıdır. Uzeyir bəyin adına bağlıdır. Şərqdə opera yazan ilk qadın vəstekar Şəfidə xanım Axundova Azərbaycanlıdır. Şəftə qurulan ilk demokratik cümhuriyyət Məhəmmədəbin Rəsulzadənin adı ilə bağlıdır və bu adam bilik siz çox gənc yaşlarında bu siyasi fəaliyyətə başladı. Onun yaradıcılığını, ümumiyyətlə yazdığını oxuyanda amma qəribə gəlir ki, çox cavan, 17-18 yaşlarında bir gənc necə düşündü buları? Özə bilirsiz bel bir şeyi qeyd edeyim. Müsavat partiyasını yaraddılar. Bilirsiniz ki, Əbisoğlu Məhəmmədəli Rəsulzadə də iştirakçı oldu. Amma bir fakt var. Partiya yaratmaq problem deyil. Bu gündə və yenə partiyalar yaranır və tarix boyu olub amma milli ideologiya yaratmaq bax önəmli olan budur düşüncə formalaşdırmaq və insanların şuurunda o azadlıq təhsil və vicdanlı cərtmək. Bax, önəmli olan budur. Məhəmmədəmin Rəsulzadə pulu bacardır. Bütün yaradıcılığı ilə, bütün ədəbi fəaliyyəti ilə, bütün publisistik yazıları ilə və parlamentdəki çıxışları ilə və təəssüf ki, yenə deyirəm, o məhcir həyatı yaşadı, amma məhacirət həyatında belə bir ald olsun, azərbaycansız yaşamadı, Azərbaycan sevgisindən uzaq qalmadı və Azərbaycan uğrunda mücadilədən geri çəkilmədi. Şeytanın sesi radyosunun verdiği imkandan istifade ederek bugün Azerbaycan tarihinin en büyük günü olan 28 Mayıs'ta sizlere hitap ederim. 100 yıl süren kar esaretinden sonra bundan 35 yıl evvel Azerbaycan Şurayi Millisi Azerbaycan Cumhuriyeti'nin istiklalini bütün dünyaya ilan etti. O tarihe kadar milliyet olarak varlığını ispat için mücadele eden Azerbaycan halkı bu tarihten itibaren millet olarak bir devlet kurmuş ve <laughs> <laughs> bütün mülkiyeti de meydana atılmıştır. Medeni büyük bir tehlikeye malik olan vatanımız, siyaset sahesinde çok büyük ve değerli hamleler göstermiştir. Cevat Khan'ın 1904'te Gence'deki şanlı gazası dillerde destandır. Ölmek var, ölmek yoktu Bu, Habibi ve temperatların tezlid ettikleri en mukaddes bir 28 Mayıs 1918'de İstiklal, Azerbaycan, tarihinin bir neticesini fikirden işe geçirirdi. Aynı zamanda o, zamanıya hakim olan etri böyük şuardan istifade edildi. Her millet öz mübedderatını özü halletmeye selahiyet sağlır desturunca, halkın ümumi reyine uyarak istikralını ilan edildi. İstiklal ilanı üzerine kurulan Milli Azerbaycan Hükümeti, az zamanda memlekette çok böyle işler gördüm. Yüzyıldan beri askerlikten men edilen Azerbaycan'da bir ordu yarattı. Çarlık zamanında devlet idaresine yakın bırakılmayan Azerbaycanlılardan zabite ve emniyet kuvvetleri vücuda getirdi. Sosyal sahede esaslı islahata girişti. Kentçilere toprak verme için kanunlar hazırladı. Şerlilerin haklarını korumak için tedbirler aldı. Anfi resanad dilinde oxutmağa başladı. Türkiyənin dövlətin rəsmi dili elan etdi. Orta məhəllə məktəbləri açdı. Sofo <Sessizlik> demokratiya prinsipində xalq nümayəndələrinə cavabdeh bir hökumət nüvəli idarəti yaradı. Qatibiyyət Millət Məclisinin əlində idi. Parlamentdən ehtimad almadıkça heç bir hökumət iç başında qala bilməzdi. Ömmləklərlə tam bir azadlıq vardı. O zaman indi Sovyet zamanında olduğu gibi terör şey denilen şeyden hiçbir eser yoktu. Şahsiler de, metkenler de emr ve emandeydi. Ve kapıları indi olduğu gibi bütün dünyaya kapalı değildi. Her Azerbaycanlı istediği zaman ara isterse giderdi. Komşu ve Avrupa devletleriyle dostluk münasibetleri tesis edilmişti. Bütün milletlerle alışveriş vardı. Bütün bunların neticesindeydi ki, Cumhuriyetimizin istiklali Avrupa devletleriyle Birleşik Amerika tarafından tanındı. Onları tehliden büyük, küçük birçok devletler dahi istiklalımızı tanıdılar. Türk ve Müslüman dünyasının bu ilk cumhuriyetini kardeş ve komşu memleketler dahi tanıdılar. Türkiye ile İran, Azerbaycanla ile geldiler aralarında dostluk ve kardeşlik muahideleri imzalandı. 12 yanvar 1920 Cumhuriyet'in devletler tarafından tanınması günüydü. Bu günü Azerbaycan halkı candan bayram etti. Haklıydı. Bu hakikaten de böyle bir bayramdı. Çünkü bugünden itibaren Azerbaycan davası Rusya'nın bir iç meselesi olmaktan çıkmış Milletler toplu bir merkeze olmuştu. Bu dünya hakikatleriyle daha çok karşılaşmakta. Hak ile batıl, yalanla doğru yüz yüze gelmektedir. Şüphesizdir ki bir değil, hakikat parlayacak. Azatlık esasının Birleşmiş Milletler tüzüğü ve insan hakları tüm taraftarlık gelecektir. Bu galibiyet müşahehi, zulül spektaklümün altında inleyen aziz vatanımızda 1918-28 Mayıs gibi yeniden doğacaktı. Buna katiyen şüphe etmeyin vatandaşlar. Bu çünkü İstiklal Bayrağı'nı köşlerinde gezdiren bu rakati ve bizlerden orada her türlü korku ve tehdit altında dertleri i̇stiklal eşki için sunan azaltı ayrısı sizlere camdan selamlar gönderir. 28 Mayıs istikrar kurbanlarının aziz ruhları huzurunda hürmetle edilir ve her iki tarafı birleştiren milli bölüm bir hasreti şairin beytiyle bile getirilen. Sen bizimsen, bizimsen, durdukça bedende can, yaşa, yaşa, çok yaşa, ey şanlı Asırbaycan.